Həmrəyli gününə və yeni il şousuna dəvət edirik. Gecənin qonaqları Roza Zərgərli, Niyam Səlami, Afət Fərman qızı, Əhməd Mustafayev, Xatu, Ayaz Babayev, Aslan, Əli Pormehir, Azəri Ateşi rəqs qrupu, DJ Gold Bako və gecənin aparıcısı mən Ranar. Şaxta baba və qar qızın təqdimatında hədiyyələr və maraqlı konkurslar olacaq. 31 dekabr, möhtəşəm yeni il gecəsi.